Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Bugün sizinlə pomidor turşunun hazırlanmasını paylaşıram. Üzləyin, inşallah siz də bu cür hazırlayarsınız. Və əgər kanala abunə deyilsə, kanala abunə olmağı unutmayın. Və ilə də fikirlərinizi bildirsəniz, çox sevinirəm. Demək, bizə lazım olan tərəvəzlər təbii ki, ilk öncə pomidor, şirin biber, acı biber, soğan, gavalı, şüyüt qurusu, sarımsaq, dəfnə yarpağı və kərəviz. Kərəviz olmasa, cəfərdən istifadə edə bilərsiniz. Balonları və bütün tərəvəzləri təmiz yuyub kənara yığırıq və başlayırıq balonu doldurmağa. İlk öncə şüyüt qurusu, kərəviz, sarımsaq və dəfnə yarpağı balonun dibinə yerləşdiririk, ən aşağı. Daha sonra isə pomidorları videoda gördüyünüz şəkildə soğanı halqa dilimləyirik və gavalı, bunları sırası ilə istədiyiniz kimi təbii ki balona yığırıq. 2 litrlik balonlarda yığdım və 1 dolu xörək qaşığı düz əlavə etdim. İri bir qazan götürürük və yarısına qədər su, soyuq su doldurdum. Balonlara yenə soyuq su doldurdum və qazana yerləşdirdim. Qazanda su artıq qaynamağa başladıqdan sonra hardasa 10 dəqiqə turşumuz qaynayır və hazırdır artıq. 2 litrlik balon üçün yarım çay qaşığından biraz artıq sirkə əlavə edirik, 70%-li, yəni uksuz əlavə edib və balonumuzu bağlayırıq. İsti balonları ədyalda büküb saxlayırıq soyuyana qədər. Daha sonra isə təbii ki, sərin yerdə saxlamaq lazımdır. Bu qədər dəyərli izləyicilərim, videonun sonuna gəldik. İzlədiyiniz üçün çox sağ olun. Rəbbim bütün hazırlıqlarımızı xeyirli uğurlu etsin. İnşallah ağız dadıyla istifadə etməyə qismət olsun. Gələn videolarda görüşmək üzrə. Allah əmanət olun.